onu geçen dersi, ondan haberi yoktur. Onu desen maralısınız. Destlerdi. Ondan haberi yoktur. Biz onu necə olur? Onu da yazılma tarixi var da. Bu torpaqlar verildi, alam qarşı, ölkə dağıldı. Bak kulağa olsun. Sonra geldik, oturduk, bəzi şairlerimiz çıxdı televizyona, qayıtı gir. Qayıtı gir. Biz böyük xalqın oğlanlarıyıq. Biz böyük xalqın oğlanlarıyıq. Mən üçün fikirleştirmə deyəm bir dəvələk. 54% torpaq işğal olub bunun. Bu neyə böyük daha? Dərbənd orada məliyir, Təbriz burada məliyir, Göyçü orada məliyir, Borçalı bu yanda məliyir. Xeyr olsun ha, nə böyük deyə bu. Götürdüm yazdım ki, hamımız deyirik biz böyük xalqıq. Böyük ola ola, qırağda qaldıq. Boş fikirlər ilə xəyala daldıq. Ya Rəbb, bu millətə yazığın gəlsin. Dedəsi zülm ilə açıbdan olub. Qohum, əqrabası kaçıb, yan olub, 70 il dilimiz qadağan olub, yan ərəb, bu millətə yazığın gəz. Şair, hünərim var yaz genən yarad. Oxusun qoy onu qara cəmaat, anası, mamadı, qardaşı, bırat, ya ərəb, bu millətə yazığın gəz. Yolunu bilmədi heç hara döndü, ağ günü geriyə qapqara döndü, məçidi kulub oldu, ambara döndü, ya ərəb, bu millətə yazığın gəz. Dərdimiz böyüdü bir dənə qardaş. Qarışıb da aləm qalmışıq çaşbaş, sağıcısı deputat, mollası alkaş. Ya Rəbb, bu millətə yazığın ya. Çoxu bəyənməyib aza uymuşuq, sonalar uçurdub qaza uymuşuq, hanı zabusəyə yaxcaza uymuşuq. Ya Rəbb, bu millətə yazığın ya. Zəhəri verdilər, bantəki aldıq. Yersizlər gəldilər, biz yersiz olduq. Erməni önlü kiraya qaldıq. Ya Rəbb, bu millətə yazığın ya. Nadürüst nakesi gezdirdik əl-əl. Yeri verdik onlara özümüzdən əvvəl, Şamiyana tuzdan qoymuşuq heykəl, ya Rəbb, bu millətə yazığın yazın. Üzük özgələrin torpaq başına, hevşləndik gözdən axan yaşına, Kiyov kimi əcdafı qaldırdıq dağın başına, ya Rəbb, bu millətə yazığın yazın. Eyni paltar giydik toyda yasında, battıq ölkəmizin hisipasında, oğlu Babək Araq putulkasında, ya Rəbb, bu millətə yazığın yazın. Dərdi qəm üstündə, qalaq qalıbdı. Qələmlər susubdi, varaq qalıbdi, xan qızına atavan zaloq qalıbdi, ya Rəbb, bu millətə yazığın yazın. O qədər eyliyib bollu günahı, oxumayıb Quranı, tanımır Allahı, əsir yesir qoyub malla pənahı, ya Rəbb, bu millətə yazığın yazın. Ağlıdan qabağa çəkdik gəlini, tutub saxlamadıq buran əlini, erməni apardı qızı, gəlini, ya Rəbb, bu millətə yazığın yazın. Tutub quyruğundan qoca dövranın, bilmədik qədrini dəqiqə anın, qəbri tapdalanır Sultan Paşanın, ya Rəbb, bu millətə yazığın yazın, özümüz özümüzü hər an anlattıq. Köynə yaramızı tatdıq, qopartdıq, Xocalını da verdik, Şuşanı da satdıq, ya Rəbb, bu millətə yazığın yazın. İmkan tapıb, daramadır saçını, tapanmırıq günahlını, suçunu, qumara qoydular bu vaxtin Allahını, ya Rəbb, bu millətə yazığın yazın. Orada oğul ölüb, orada nər yedib. Çəmənlər saftanıb, güllər sər yedib, Ağdərə Cəbrail Kəlbəzər yedib, ya Rəbb, bu millətə yazılın yaz. Çoxlu kitablarım qalıb yazılı, daşınır sərvəti pulu, qızılı, dağılıb zəngilən, hanı fizuli, ya Rəbb, bu millətə yazılın yaz. Xətir yetdi qardaş, hörmət də yetdi, şərəf tapdalandı, ismət də yetdi, Ağdam xaraba qeyrət idi, qeyrət də yetdi, ya Rəbb, bu millətə yazılın yaz. Yığılan rüşvəti nəzir eylədik, hazır yiyənləri hazır eylədik, biz cibgiri banditi nazir eylədik, ya Rəbb, bu millətə yazığın yazın. Ayrana göndərdik, qatır çıxartdıq, təmiz bədəmizə lotur çıxartdıq, axırda qatır Məmmədi də qotur çıxartdıq, ya Rəbb, bu millətə yazığın yazın. Otur yanan qardaş, mən deyim, sən yaz. Dərdimiz böyük yazmasaq olmaz, gecə gündüz dua eləyir bu yazıq eyvaz, ya Rəbb, bu millətə yazığın yazın. Sağ ol. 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 Sağ